bir nəyinə lazım? Başa düşürəm mən sizi. Mən şəhərə keçməmişəm, vətənimdə yaşayıram. Bilirsiniz, mənasız sualdır, bağışlayın məni, mənasız sualdır. Üç gündür bu sualdan məni bezdiriblər üçün. İnsan hara köçür, dünyanın harasında istəmək yaşayış hüququ var. Harada istəyər, harada icazə verirlər, orada yaşayır. Mən vətənə bağlı adamım, mən vətəndən niyə köçürəm ki, niyə köçməliyəm ki?